qarşılayın. Aparıcılarımız İsa Şükürov və Elyar Sadıqov. Taban xeyr Elyar. İsa, hoş gördük səni və ekran qarşısında bizi izləyən tamaşaçıların sabahı xeyir olsun. Hər birinizi xoş gördüyəz tamaşaçılar. Kanal S-də xəbərin varın vaxtıdır. Çünki saat 09:00-dır, yəni saat 9-dur. Bu bəli, saatlarımız 9 tamı göstərirsə, demək ki, Kanal S-də ən maraqlı, ən rəngarəng, bol xəbərlərlə dolu bir səhər şovsunun vaxtıdır və çalışırıq ki, hər günümüz, hər səhərimiz ötən günkündən daha maraqlı, daha pozitiv, daha əl-əlvan keçsin ki, siz tamaşaçıların da ürəyincə olsun. Ötən gün qonağımız Şəbnəm Tovuzlu oldu. Vay, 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 ay İsa, verilişimiz bitər-bitməz, bütün sosial hətta şəbəkələr... Hətta bitməz, sosial şəbəkələr bizdən yazdı. Xəbər saytları. Yəni, mən deyərdim, dünən biz ən azı bir... Neçə səhifə gördü İsa, yəni veriliş gedə-gedə hətta biz atırdılar ki, artıq xəbər səhifə otururlar hər gün səhər-səhər. Nə gözəl, nə gözəl ki, bu bizim üçün əslində... Ən əsası dəyərli tamaşaçılarla bərabər bizi izləyən bizim həmkarlarımız da var. Əli. Mən buradan hər birini salamlayıram, hər birinə təşəkkür edirəm. Xüsusilə qeyd etmək istəyirəm. Az xəbərdən Hacıbəy, Axşamazdan Zəhra, daha sonra Publika saytı, sonra bir saytı, bizim mediadan Rəşad. Hər birinizi salamlayıram. Nə yaxşı ki, məhz siz Kanal S-də yayımlanan bizim bu verilişə, xəbərin var verilişinə biganə qalmırsınız. Özünüz izləyirsiniz, ən maraqlı məqamları məhz siz jurnalistlər tapırsınız, yayımlayırsınız oxucuların diqqətinə. Və təbii ki, bu sevindirici halda əslində xəbər səhifələri, bizim müəyyən platformalar var ki, sosial şəbəkə tamaşaçıları başqa olur, televiziya tamaşaçıları başqa olur. Əlbəttə. Hətta biz yolda gedərkən belə bizə xoş sözlər deyirlər ki, bəs hər gün baxırıq, bir-birinə maraqlı qonaqlar dəvət edirsiniz və əlbəttə ki, biz də çalışırıq ki, tamaşaçıların zövqünü oxşayıq, elə deyil isə? Mütləq, mütləq. Hətta sən bilirsən ki, mən qonaq dəvət etməzdən öncə bir neçə gün əvvəl həmişə tamaşaçılardan soruşuram ki, sosial şəbəkədə bizim verilişdə kimi görmək istəyirsiniz? Çünki bizim veriliş kim üçün yayımlanır? Məhz dəyərli tamaşaçılar üçün yayımlanır. Onların fikirləri, nəzərləri, onların fikri nəzərə alınmalıdır və qonaqlar dəvət olunmalıdır. Bu gün də dəvət olunan qonaq məhz siz, əziz tamaşaçıların istəyilə dəvət olunub. Onu düzdür, hər birimiz çox sevirik, içi biz qarışıq. Amma əminəm ki, siz daha çox sevirsiniz onun mahnılarını. Əminəm, elə bir el şənliyi yoxdur ki, o həmən ifaçının, sənətçinin mahları orada səslənsin və kimsə yerində sakit otursun. Mən tamamilə sənə qoşuluram bu mövzuda. Həqiqətən də, yəni özümüzü tanıyandan bu müğənninin mahları hər zaman sevilir, bu gün də sevilir. Və mən əminəm ki, tamaşaçılar bu gün səhər-səhər elə xəbərin var verişində həmin müğənnini birazdan görəcəklər və onun ifasını eşidib sözün əsl mənasında feyz alacaqlar və onu xatırlatmaq istəyirəm isə əslində müğənnimiz gələndən sonra zənglər eləyə bilərlər. Müğənni, hətta mən deyim ki, dünənə qayıtsaq, çünki dünən o qədər hadisələr baş verdi ki, Şəbnəm Tovuzlu verişimizə qonaq olan zaman 50-dən çox zəng gəldi. Bəli. Yəni bu həm bizim verişimizin yəni baxımlı olduğunu göstərir, tamaşaçıların bizi seçdiyini göstərir və bu gün də bu davam edəcək deyə düşünürəm və mən telefon nömrəmizi xatırlatmaq istəyirəm. 012-562-2123 bizim əlaqə telefonumuzdur. Zəng eləyib istənilən mövzuya qoşula bilərsiniz. Əlbəttə biz indi xəbərləri bildirə bilərsiniz. Biz xəbərləri müzakirə edəcək Elyarla birlikdə həmin xəbərlərlə bağlı bir mövzu ilə bağlı fikriniz varsa Elyarın qeyd etdiyi və hal-hazırda efirdə gördüyünüz telefon nömrələrinə zəng edib öz fikirlərinizi də bizimlə bölüşə bilərsiniz. Mən istəyirəm səhər... Hətta deyərdim ki, İsa, mövzuya keçməmişdən öncə bizim təbii ki, şov xəbərimiz var, şov xəbərlərimiz var ki, nə xəbərlərdir. O mövzuya keçməmişdən öncə demək istəyirəm ki, bəlkə də ola bilər bizim tamaşaçılarda hansı müğənninin paparazzi bir görüntüləri ola bilər, fərqli bir videolar ola bilər, bizə zəng eləyərlər, baxarıq videoya, əgər efirə gedəcək ola bilər, yəni efir üçün olsa, biz onu mütləq sizin üçün yayımlayacaq həmin o videolarda. Təşəkkür edəcək burada müğənnilər sənə o paparazzi görüntülərə görə minnətdar olacaqlar. Və ən sevdiyim görüntüdür. O görüntülərdən sonra hər gün çalışacaqlar ki, səhər saat 9-da məhz gəlsinlər, bura sənə ürək sözlərini desinlər. Elə paparazzidən söz düşmüşkən, İsa'nın sevmədiyi mövzudur, bilirəm, bilirəm sevmir. Amma gəl bunu qəbul eləyir İsa.
Türkiye'de bir serial var ki, hansı ki biz ötən verişlerimizin birinde, mən vaxtı məlumat Yalı vermiştim. Yalı Çapkın. Artıq adını bilirsə. Yalı Çapkın. Yəni seriala baxmasa da adını bilir. Adını bilməliyəm. Yalı Çapkını həqiqətən də artıq ikinci bu sezonda, bu sezon sözün əsr mənasında reytingləri alt üst edir. Artıq ikinci sezondur. Bəli, bəli. Hal-hazırda da görür tamaşaçılarımız. Bax burada, deməli, serialın baş aktrisası, baş rol ifaçılarından biri Afra Saraçoğlu. Ayağındakı ayakkabısı diqqət çəkir. Neçə ölçü böyüdü o? Yəni... yəni o deyəsən. Bu, bilmirəm, bəlkə də bu PR-dır. Bilmirəm, həqiqətən də baş verir. Amma bu görüntülərdə də tamaşaçılar görür. Hətta qeyd etmək istəyirlər ki, bu serialda mən seriala baxıram açığı, düzdür, iki bölümdə baxmıram. Serialda bir obraz var ki, tamaşaçılar obrazı sevmirdi. Hansı ki, baş rol ifaçısının digər sevgilisi var. Onu sevmirlər və onu təzədən qaytardılar. Hansı ki, həmin aktrisa serialdan imtina etmişdi. Sırf tamaşaçıdan olan nifrətə görə? Nifrətə görə serialdan imtina etdi, amma yenidən böyük bir qanarar qarşılığında rola həmin aktrisanı geri qaytardılar. Hətta anası obrazında olan aktrisanı da geri qaytarıblar. Nə gözəl. Bu düzdür, seriala elə bir böyük maraq qatmıyor, əksinə tamaşaçıları daha da qıcıqlandırır. Və tamaşaçı da qeyd edir ki, həmin aktrisaya verdiyiniz pul vermişsiniz deyə, Afra Saraçoğlu, yəni baş rol ifaçısı, Seyran obrazını canlandıran aktrisanı ayaqqabı ala bilmirsiniz. Əslində, bilirsən də, yəqin, Türk seriallarında onlar heç nə almırlar, mən bildiyim qədəriylə. Onların bütün geyimləri, donlar, kostümlar, ayaqqabılar, hər biri onlara sponsorlar tərəfindən verilir. Yəni, orada sponsor olmaq, bu cür serialda sponsor olmaq və bizdəki kimi deyil, yəni sponsorlar. Bərbad vəziyyətdə, yəni nümayiş olunur filmin ortasında, komedinin ortasında. Orada sadəcə film qutarandan sonra 3 saniyə, 2 saniyəli bir görüntü keçir ki, yəni burada aktrisalar, məsələn, filan brenddən geyinirlər. Yəni, onlar hamısı onlara verilir. Yəqin bu xanımın ayağı biraz düzgün ölçüsü yazılmayıb. Nəinki geyimləri isə, mən deyərdim, hətta mobil telefonlar belə xüsusi aktyorlar üçün ayrılır, xüsusi telefonları alınır, hətta avtomobilləri belə xüsusi olur onların. Yəni, masadakı yeməkləri belə gerçək... Gördüm onu, yəni... gördüm onu, şok keçirdim, bəli. Yəni, mən əsl amma deyərdim, peşəkarlıq budur. Yəni, aktyor gəlir, hər şey hazırdır. Yəni, düşün ki, biz məsəl üçün evdə öz qardırovumuzdan istifadə edib geyim giyiniriksə, məsəl üçün orada artıq geyimlər hazır olur. Bu bir növ, mən düşünürəm ki, Avropadan götürülmə bir qaydadır. Bilirsən, onlarda film sənayesi çox inkişaf edib. Hər dəfə bizim filmlərin, onların filmlərini müqayisə edəndə çox gülünc bir mənzərə ortaya çıxır. Onların bir aktyorunun aldığı məvacibə, qanarara bizim bəlkə də bir film çəkilir. Ona görə onlarda hər şey çox yüksək səviyyədədir. Ona görə onların serialı, əvvəllər Braziliya serialları xatırlayırsansa, bütün dünya alırdı, içi Azərbaycan qarışıq nümayiş olunurdu. İndi dünya Türk seriallarını alır və bütün 100-dən çox dilə tərcümə olunan serialları var. Bu onu göstərir ki, Türkiyədə film sənayesi çox inkişaf edib. Ona görə də nəticədə bugün belə keyfiyyətli işlər ortaya çıxır. Əslində, tamamilə sənə razıyam. Yəni, Türk serialların həm aktyorlar da peşəkardır, obrazları da gözəl canlandırırlar. Amma mən düşünürəm ki, yavaş-yavaş bizim seriallarımız da böyük bir kütlə yığır. Çünki fikir verirsənsə, istər yaşlı nəsil olsun, istər... Mən hər dəfə qonaq getdiyim evlərdə bizim seriallara baxıldığını görürəm və əslində bu bir növ insana xoş təsir bağışır. Düzdür, mən özüm baxmıram, nə yalan deyim, bizim seriallarına heç birinə baxmıram. Diqqətimi çəkmir, nə də vaxtım, zamanım yoxdur. Amma Türk seriallarından müəyyən nələrsə insanı götürə bilir. Nə götürürsən, məsələn? Peşəkarlıq, yəni təbiilik. Məsələn, mən ən sevdiyim Türkiyədə aktyor Aras Bulut İynəmlidir. Yəni, bu insan əsl peşəkardır. Hətta sən onu qeyd edeyim ki... Təbiiliyi götürmüdüyü düşünürsən? Mən ondan obraz... Məni kədərləndirir obraz. Düşün, yəni mən Türk seriallarına baxıram... Yox, sən özün nə faydalanmışsan? Özüm üçün... Onun sonra məsələ deyərəm də, yəni indi burada... Yəni, təbiiliyi faydalanmışsansa alınmır səndə. Yəni, yaxşı götürməmişsən. Nəyi məsəlsin götürməmişsən? Rola girmiş kimi görünürsən. Rol sevirəm çünki. Mən Türkiyədə bir Sabramalan dizisinə çəkilmişəm zamanında, bir neçə il öncə. Yəni, onların o... O reyting qurbanı olan film. Sən də çəkildin, reyting qurbanı oldu və ayımdan qaldırıldı. Mənə görə oldu da o. Mən getdim, ailəm qatdım bir-birinə. Hal-hazırda bizim studiyamızda... Bəli, ona görə də mən düşünürəm ki, Türk serialları məhz bu səbəbdən inkişaf edir. Orada qanararlar çox böyüdür. Əminəm ki, Azərbaycanda da inşallah mütləq seriallara, filmlərə böyük qanarar
əlavə olunsa, xərclənsə, ondan da gözəl iş ortaya qoyacaq. Çünki Azərbaycanda o qədər istedadlı və peşəkar aktyor heyəti var ki, istəyir gənc nəsil, istəyir yaşlı nəsil, sadəcə onları tapıb çıxartıb ortaya çıxartmaq lazımdır və kamera önünə dəvət edən bir rejissor lazımdır. Əminəm ki, maliyyə olsa, bütün bu problemlər həll olunacaq. Bir neçə dəfə sən özün də gördün ki, bizim aktyorlar, aktrisalar qonağımız oldu. Onların hər biri aktyora, aktrisaya verilən qonorardan giləyləndilər ki, bəzən bu 3 bölümə 150 manat, yəni bir bölümə 50 manat pul alan artistlər var. Onu, yəni ki, 50 manata işləyən aktyordan, aktrisadan əmin olun ki, aktyorun adı nə idi türk dediyin? Hasan Afra Saraçoğlu. Yəni Afra Saraçoğlu o kişi oğlanı dedini? Yox. Aras Bulut inanıdı. Aras Bulut kimi aktyorlar heç vaxt gedib 50 manata, 100 manata kamera önünə keçməyəcək ki, necə bizim xalq artistlərimizi bəzən çox gülünc bir məbləğə kinoya dəvət edirlər. Bir dənə sual verim, sonra bu mövzunu bağlayaq. Səncə bizdə çatışmayan rejissorlardır, yoxsa aktyorların qeyri peşəkarlığı? Bizdə hər şey çatışır, bizdə pul ayrılmır. Yəni, maliyyə olmadığı üçün? Yəni, əgər aktyora, aktrisaya deyirlər ki, obraz geyimini özün geyin gəl. Məsələn, tutaq ki, səni bir çox imkanlı bir ailənin oğlu kimi rola çəkirlər və sənin evində o rola uyğun bir qardirobun yoxdur. Həqiqətən yoxdur səndə və sən o rolda çəkilməlisən. Ən azı sənin əlində olan telefon, ən son model telefon olmalıdır. Geyimin brendi olmalıdır. Geyimin brendi olmalıdır. Və sən gedirsən, hər kəsin ala biləcəyi, məsələn deyirəm, gedirsən bizim kimi də bir ticarət mərkəzindən girdin, 50 manat, 60 manat bir və hamı da bunu görür ki, onun qiyməti neçəyədir. Yəni, əlbəttə sən o rolu canlandıra bilməzsən. Tamam, bu mövzunu burada bağlayaq. Mən düşünürəm ki, son günlər bir mövzu var ki, artıq hər kəs onu paylaşdı, hər kəs ondan danışdı. Söhbət Xatirə İslamdan gedir. O, Xatirə İslamın çox qalmaqallı açıqlaması. Bu qalmaqallı açıqlamanın bir videosu var. İstəyirəm mən onu təqdim edeyim tamaşaçılara. Qısa bir, həm tamaşaçılar artıq baxa bilərlər monitorda. Eyni zamanda, əgər videonu izləyə biliriksə, izləyək. Bir neçə ay bundan qabaq mən olmuşam kosmetologun yanında. Kosmetolog göstərib ki, bu ampulanı biz Amerikadan sifariş eləmişik. Bu gəlib, bu Amerikadan gəlib, bunun kök hüceyrədir. Bunun tərkibində nə bilim uşağın nəyi var. Ən azından bunu yazırsınız. Bir ağzınıza gələn yazanda bir fikirləşin nə haqqında danışırsınız. Hansı ki, kök hüceyrə haqqında danışırsınız. Və o kök hüceyrə haqqında bütün Azərbaycanda olan verilişlərin 80% kök hüceyrəni reklam eləyir. Bunu ayağa da vururlar, ələ də vururlar, gözə də vururlar, dizə də vururlar, sümüyə də vururlar da ağrıların keçmək üçün. İndi xeyir eləyirsə, yaxşıdırsa yaxşıdır, bir şey demirəm mən. Yenə də aləmi qatmışsınız bir-birinə. Kim nə istəyir yazır, kim nə istəyir danışır. Təsəvvür eləyin, biri bir şərh yazır. Hamı başlayır o şərhə uyğun. Ağzına gələn yazmağa ye, öz fikriniz yoxdur. Bax, siz də özünüz ayrı-ayrı şeylər də, yəni insan necə ola bilər ki, bir insan bir şey yazsın, hamı başlasın ona uyğun şərhlər yazmağa. Əziz insanlar, mən ümumiyyətlə, bilirsiniz də, müsahibə vermirəm. İndi bəzi yoldaşlar, dostlarımız var ki, hansı ki onlar, yəni əsl jurnalistlər, xətirlərini çox istədiyim. İndi onlar arada olur ki, müəyyən suallara mən cavab verirəm. Bugün Azərbaycanda olan proqramların 90%, 80% kök hüceyrəni reklam eləyir. Nə oldu bu həkim bir dənə deməklə ki, bunun tərkibində uşaq nə bilim nəyi var? Uşaq nəyi var? Bunu həkim özü düzətməyib ki, həkim bunu alsın, şeyləsin. Bu hazır ampuladır da. Bunu həkim Amerikadan sifariş eləyib, götürür bunu qarışdırır, nəyləsə vurur cəmaatın üzünə, üzdə nə bilim, qırışlar aparır, nə bilim, nəyin yiyir. Bəli, Xatirə İslam sözün əsl mənasında özündən çıxıb və çox əsəbləşib. Yox, özündən çıxmağa mən deyərdim, haqqı da var. Bəzən xəbər saytları, düz deyə, hər birində çalışan bizim dostlarımızdır. Hər birində xətrini mən çox istəyirəm. Bəzən elə bir başlığından yazırlar ki, yəni iş burasındadır ki, bu xəbəri yazan jurnalist, dostlarımız, həmkarlarımız, xətirlərini çox istədiyim dostlarım, bilirlər əslində söhbət nədən gedir və bilirlər ki, bunu xatirənin getdiyi həkim həqiqətən hansısa yeni doğulan körpədən hüceyrə götürməyib, nə bilim neyin, hazır ampulalardır. Bu bütün dünyada satılır. Həqiqətən bütün dünyada satılır. Onu saçın dibinə deyilirlər, üzə deyilirlər, xatirə demiş ki, dizə deyilirlər.
Yəni müalicə üsludur, artıq bu müasir tibbin bir müalicə üsludur. Bunu bir formada körpə uşaq hüceyrələri ilə üzünü gəncləşdirdi. Və bunu oxuyan sıravi tamaşaçı deyir, ay Allah görəsən. İsa, bilirəm mövzumuz danışacaq bu vaxt, ətrafı danışacaq, amma qısa bir aramız var, daha sonra davam edəcəyik. Sabahınız xeyir, Kanal S-də xəbərin var verilişinə baxırsınız, xəbərlərimizi müzakirə edirik Elyarla birlikdə bolluca xəbərlərlə gəlmişik. Və bizə yeni qoşan tamaşaçıları bir daha salamlayırıq, sabahınız xeyir olsun deyirik. Maraqlı xəbərlərimiz var, artıq bir neçə dəqiqədir ki, müzakirə edirik və hələ qarşıda xəbərimiz var və ən əsası bizim qarşıda bir müğənni qonağımız var ki, o müğənni elə bir müğənnidir ki... Adını deyəcəm, qonaq. Anonslardan zaten bilirlər, dünəndən anonslarımız yayımlanır, sosial şəbəkədə paylaşım etmişəm. Söhbət Nazənindən gedir, Nazənin bugün gəlib burada bir açıqlamalar edəcək, medianı əlinə alacaq. Ən səsküylü açıqlamalarını söz verib ki, bugün burada edəcək. Mən əminəm, Nazənin xanım çox maraqlı açıqlamalar edəcək, maraqlı söhbətlər edəcək. İfaları da möhtəşəm. Bilirəm ki, Nazənin xanımın ifalarını sevən həddən artıq çoxdur. Ötən gün Şəbnəm xanım bizə qonaq olanda Azərbaycanın dörd bir yanından zənglər gəlirdi. Axsudan, Naxçıvandan, Gəncədən, Şəkidən, Qaxdan, Balakəndən, Bakının müxtəlif... ərazilərindən zənglər gəlirdi və əminəm ki, bugün də mən buna heç bir şübhəm yoxdur. Eyni hadisə olacaq. Olacaq. Ona görə də bir təkrarlamaq. Ona görə də mən bilməyənlər üçün artıq əslində ekranda görsənir bizim nömrələrimiz, amma hər ehtimala xatırladım. 012 562 21 23 nömrəsinə əlaqə saxlayırsınız və bizə zəng edirsiniz, qoşulursunuz bizim canlı yayımıza. Ayisa. Və qısa fasilədən öncə bizim bir xəbərimiz var idi Xatirə İslam haqqında. Bəli. Əslində haqqı var əsəbləşməyə Xatirə xanımın. Şişirdilər, biraz da şişirdilər. Bu sosial şəbəkələrdə tam mən nəyə qeyd etmək istəyirəm? Dünən Şəbnəm Tovuzlu, yenə Şəbnəm Tovuzlu qaldı. Çünki dünən elə bir gündəm oldu ki, Şəbnəm xanım bura gəlməsi. Başlıqlardan narazılığını bildirdi Şəbnəm. Bura gəlməsi yox. Burada etdiyi açıqlamalar yox, marağa səbəb oldu. Bizim ilə ondan suallarımız əsasında alınan cavablar marağa səbəb oldu. Başlıqlar onu əsəbləşdirib. Yəni sosial şəbəkədə paylaşılan başlıqlar var ki, diqqət çəkən. Heç bir həmkarımı qınamıram. Şəbnəm xanımı doğrudan çox istəyirəm. Bilirsən ki, onun illərlə dostluğumuz var. Amma Şəbnəm xanım, burada günah mediada deyil. Burada mən medianın tərəfini tutmalıyam. Nə qədər Şəbnəm xanımı sevsəm də, xətirini istəsəm də, Şəbnəm xanımın etdiyi açıqlamadan başlıq ediblər. Yəni, media Şəbnəm xanımın dediyi hər hansı bir sözü təhrif etməyib, hər hansı bir sözü başqası ilə əvəzləməyib, olduğu cümləni sadəcə başlığa çıxardıblar. Bu da bütün dünyada var. Tək Azərbaycanda olan bu fenomenal bir hadisə deyil. Şəbnəm xanım deyib, saytlar bunu başlığa çıxardıb. İçim mən qarışıq da Şəbnəm xanım mənə deməsəydi, mən də elə o başlıqla çıxardacaqdım xəbəri tamaşaçıların qarşısına. Çünki sayt əməkdaşları bilirsən ki, IP-yə işləyirlər. Yəni onlar üçün xəbərin nə qədər tıklanması, nə qədər xəbərin oxunması çox vacibdir. Yəni, mən anlayıram, Şəbnəm xanım orada istəyərdi bir neytral bir xəbər olsun. Amma Şəbnəm xanımın etdiyi açıqlamada işlətdiyi cümlə sayt üçün maraqlıdırsa və başlıq yazırsa, buna heç kim müdaxilə edə bilməz ki, bunu səhv yazmısan və yaxud məhkəməyə verib burada qalib gələ bilməz. Yəni, Şəbnəm xanım açıqlamasını edib, saytlarda yazıb. Bəli, burada bu məsələdə səndən razıyam, həqiqətən də dediyi sözü əsasən başlığa yazılır. Amma o halda ki, Şəbnəm xanım istifadə etmədiyi sözdən xəbər səhifələri başlıq çıxarsaydı özlərindən, ki, əslində buna çox rast gəldiysə, yəni dəfələn rast gəlmişik, bu hal olarsa əgər, onda haqqı var məhkəməyə verməyə. Amma bu hal yaşanmadı, media diqqətli oldu bu mövzuda və keçək digər xəbərimizə. Kainat gözəli 2023 qalibi. Bu da çox müzakirə olunan bir xəbər idi. Mən əslində istəyərdim, monitorda baxaq. Nikaragua gözəli, kainatın ən gözəli qadını seçilib və onun gözəlliyi, mən sənə deyim, sosial şəbəkədə çox böyük müzakirələrə səbəb oldu. Xanımı gözəl adlandırdılar, amma kainat gözəli qədər gözəl olacağını çox böyük şübhələr yarandı. Yəni, əsasən onun gülərkən ağız forması. İndi yəqin burada... Sən bəyəndin, İsa?
Mən bəyəndim deyəndə doğrudan gözəl xanımdı. Yəni kifir demək olmaz. Yəni sən sənə səs vermə hüququ verirsən. Ən azı fikir ver. Nə qədər səs verir? Alnındakı qırışlar o deməkdir ki, onun üzündə botoks yoxdur. Yəni alnı qırışırsa, burnunda fikir ver. Hətta burada bir qığırdaq kimi var üstündən. Hətta burun əməliyyat olunmayıb. Yəni estetik əməliyyat elətdirməyib. Bəli, bəli. Bu hal-hazırda dünyada gözəllik anlayışında çox önəmlidir ki, bir xanım estetik olunmasın və təbii görünüşünü qoruyub saxlasın. Sən münsif olsan nə qədər səs verərdin həmin xanım? Yox, mən münsif olsaydım bu xanımı kainat gözəli seçməzdim, o heç. Niyə? Yox, mənə görə, mən tanıdığım bəlkə də xanımların içində ondan daha gözəlləri var. Bu mənim zövqümdür. Nəyə üstünlük verərsən əsas, münsif olsan? Nəyə üstünlük verərəm? Mən boya üstünlük verirəm. Maşallah, xanımın boyu hündürdür, düzdür. Elə sənlə eyni boy olabilir? Mənə bəlkə də olar eyni boy. Aha. Əslində... Bax, bu Avstraliya gözəli, xanım daha gözəl görünür. Mən Taylandı daha çox bəyəndim. Bu top üçlüydü. Tayland daha çox şarımlı durur. Top üçlüydü birinci yer, Nikaragua, Avstraliya ikinci yer və Tayland üçüncü yer. Avstraliya mən ikinci eləyərdim əslində. Amma Tayland... İkinci əslində. Hə, ikincidir. İkinci yer. Amma Tayland mən düşünürəm ki, birinci yerə layiqdir. Bu da zövqlərdir, bu da zövq məsələsidir. Heç birimiz Nikaraguanı birinci yerdə görmədik. Fikir ayrılığı Avstraliya və Tayland arasında qaldı. Amma görürsən, bizim zövqümüz demək ki, dünya standartlarına uyğun deyil. Əmin ol ki, onu seçənlər çox peşəkar insanlardır və onlar düşünüblər ki, nə sənin zövqün düzgündür, nə mənim zövqün düzgündür. Mən amma tam fərqli düşünürəm. Mən düşünürəm ki, bizi şəxsən mən ora münsi kimi dəvət etsəydilər, mən Tayland gözəlini seçsəydim. Və Tayland gözəlini seçdiyim halda hər kəs mənimlə eyni fikirdə olardı. Çünki mən baxıram, dolçalarda 6-cı hiss çox güclüdürsə. Yəni, sən bunu nəzərə al və mən tamaşaçıların gözü ilə danışıram. Sən dolçan biraz su bıraxırdı. Çatdıyım. Tamaşaçıların mən gözüyəm, tamaşaçıların mən səsiyəm. Onların iç dünyasındakı demək istədikləri və deyə bilmədiklərini mən efir vasitəsi ilə kamera qarşısında deyirəm. Xayiş edirəm, mikrofonunu söndürün. Əziz tamaşaçılar, təşəkkür edirəm ki, bizə baxırsınız. Bizim xəbərlərimiz ətən artıq çoxdur, maraqlıdır. Növbəti xəbərimiz varsa, xayiş edirəm. Növbəti xəbərimiz əslində var, bilmirəm, bu Nazilə və Fatimə qalmaqalı. Bilirəm, bilirəm. Bu xəbər, bu xəbər yenidən alovlandı. Alovlandı, ARB-də yayımlanan, bizim qardaş kanal ARB-də yayımlanan Magazin Plus verilişində. Yayımlandı. Mən özüm izlədim həmin sujetli. Defirdən izləyə bilmədim, amma oturdum sujetlərə, baxdım sonradan. Nazilə Səfərli və Fatimə Fətəliyevanın qalmaqalını Magazin Plus alovlandırıb. Yəni, sönmüş vulkanı deyirlər, toxunma püskürər. Bax, onlar ikisi də sönmüş vulkan idi və onları danışdırdılar və bir-birinin ünvanına... Heç cürə barışa bilmirlər. Çox. Əlbəttə, barışıq orada biraz çətin məsələdir. Barış, hər kəs bağışlaya, hər kəs barışa bilmir. Bunun üçün zaman lazımdır, mən sənə deyim. Zaman doğrudan hər şeyi həll edir. Amma bu hazırdakı zaman onların heç birinin xeyrinə işləmir. Yəni, əksinə, tamaşaçılarda çox böyük qıcıq yaradır. Mən həmin xəbərdən qısa bir video hazırladım, öz xəbər səhifəmdə paylaşdım. Yəni, şərhlər həddindən artıq qarmaqarışıqdır. Yəni, konkret olaraq Fatimə Fədəliyevanı və yaxud Nazirəni dəstəkləyən böyük bir kütlə yoxdur. İkisi də tənqid olunur. İkisində tərəf keşi var. İnsanlar, bəziləri bu qalmaqaldan artıq bezib. Sadəcə, Nazilə Səfərli, mən hər dəfə deyirəm, o medianın dilini çox yaxşı bilir və o bilir nə desə gündəm olacaq. Onun açıqlaması ki, mən istəyirəm Fatimə gec üzr istəsin və mən ona Azərbaycan qanunlarını bir-bir başa salım. Yəni, bu artıq qıcıqlandırmadır, qarşı tərəfi qıcıqlandırma və medianın İstədiyi ki, bir başlıqdır, bir-bir qanunları Fatiməyə başa salım. Bu da medianın istədiyi bir sözdür. Nazilə Səfərli bundan hər zaman peşəkar səviyyəsində istifadə edir. Amma Fatimə Fətəliyeva da, mən sənə deyim, heç də sakit durmayıb, kamer önünə keçib. Yəni, konkret olaraq Nazilə Səfərliyə deyib ki, əzizim, sən məni əzə bilməyəcəksən. Ən problemli məsələ bilsən nədir, İsa, mən düşünürəm. Əslində, bu tərəflər haqqında bu davaya öz fikrimdə bildirəcəm, amma bildirməmişdən öncə onu demək istəyirəm ki, xatırlayırsanız, əvvəllər şov biznesdə küsürlər olanda, iki küsür arasında heç vaxt bu qədər uzun müddətli getməzdi. Əgər gedərsə də, kimsə ortaya girib,
bu ikilini barışdırardı. Bəli, yəni hər daim yəni bu küsülük çox getmirdi. Yəni heç vaxt belə küsülük olmayıb. Və olanda da barışığa bir kimsə bir duvası səbəb olardı. Olub, amma barışıq olub da. Yəni kimsə gedib barışdırıb. Yəni ən azından bir cəhd eləyib. İndi bu ikilinin ətrafındakı insanlar hər ikisi ilə dostluq edir, amma bir insan ortaya çıxıb bu xanımları barışdırmır. Yəni bu məhkəməyə artıq son qoymurlar. Bilirsən, səncə niyə? Niyə bəs sanki elə bil ki, hər kəs hamının pisliyini istəyir. Yox, əslində onların bu problemi davam edir. Amma el şənliklərində, tədbirlərdə bir yerdə olurlar. Hətta küsülü məşhurlarda belə bir adət var da. Məsələn, mənim doğum günümdə xatırlayıram. Nazilə Səfərli ilə Fatimə Fətəliyeva ikisi də bir ortamda rəqs edirdi. Bir-birləri ilə etmirdilər. Amma bir ortamda rəqs edirdilər. Adətən küsülü məşhurlarda belə bir adət var ki, məsələn, Nazilə rəqs edirsə, Fatimə hal-hazırda ayağa durmaz. Fatimə rəqs edirsə, Nazilə durmayacaq ki, o rəqs edir. Belə bir... Bunlar bir-birlərinə inad rəqs edirlər. Bunlar inad bir-birlərinə rəqs edirlər. Hətta yan-yana diyandıqları kadrlar da var. Bu təkcə mənim doğum günümdə yox, məndən sonra olan ad günlərdə, el şənliklərində. Yəni, bu hadisələr baş verir. Sadəcə barışıq olmur, sənin sözünə qüvvət. Bəlkə də onları barışdırmaq istəməyənlər var. Var da, bəs mən onu deyirəm. Yəni, mən inanmıram ki, bu ikilinin ortaq dostları, ikisinin də yaxın olan o qədər məşhurlar var ki, daima bir yerdədirlər. Niyə məhz biri çıxıb demir ki, gəl sizi barışdırım. Bax, elə bilirsən, məclisinə dəvət eləmişsən, bir masada eləşdirərdin onları. Valla, mənim ad günümdə başım elə qarışmışdı ki, qonaqlarıma. Yəni, mən orada kimisə barışdırmaq halında deyildim, bunu etiraf eləyim. Heç dəvət edəndə ağlıma gəlməmişdi ki, Nazilə Səfərli ilə Fatimə Fətəliyeva küsdülər. İstəməyənlərdə bir tapışam, əzizimiz Fatimə və Nazilə xanım. Yəni, doğrudan yadıma gəlmirdi. Çünki ad günündə də ümumiyyətlə, hər kəs əylənir, şənlənir. Orada kimisə barışdırın, birdən olmaz elə, onlar belə bir-birlərinə negativ bir söz deyərlər. Desinlər ki, İsa aranı qatdı. Həmin barışdırmaq üçün elə bir ortam uyğun deyil. Barışdırmaq üçün daha sakit, daha insanların, tanınmışların az olacağı bir məkan olmalıdır ki, İnsanlar səmimiyyətini ortaya qoya bilsin. Bilirsən, hər biri elə bir yaşdadır ki, oturuşmuş insanlardılar. Nənəmin bir sözü var, deyirdi ki, rəndələnmiş insanlar. Yəni, hər birinin artıq bəlli bir xarakteri var. Yəni, onları tutaq ki, 50-60 məşhurun qarşısında barışdırmaq, biri özünü tutaq ki, daha yüksək göstərmək istəyər, biri barışmağa razılaşmaz və ortada xoşa gəlməz bir hadisə başlayır. Bu da artıq hər kəsin gözü qarşısında və kameralara çəkəcəklər. Bu sosial şəbəkəyə yayılsa, sən təsəvvür et, yaxşılıq etmək istədiyin ərəfədə pislik etmiş kimi ortada qalarsan. İsa, son bir sözlə deyim. Mən düşünürəm ki, bu iki xanım, ikisi də ürəyi təmizdir, ikisi də kövrəkdir. Aralarında Nazilə kinli deyirlər. Yox, əmin, amma yox, Fatimə Fətəliyevanın mən hər ikisində haqqını elə düşünürəm. Bir nəfər olsa, bu ikilini bir araya gətirsə, mən əminəm ki, ikisi də bir-birini qucaqlayıb barışırlar. Nazilə Səfərli çox inatçıldır. Amma ürəyi uşaq kimidir onun. Mən Nazilə Səfərlidə uşaq kimi ürək görməmişəm, nə yalan deyim. Mənə də məhkəməyə verən adam olub Nazilə Səfərli. Sən məhkəmə verdiyəsən, niyə ürəyi yani, uşaq kimi görmürsən? Yox, məhkəməyə verəndən sonra doğum günümə belə çağırmışam. Yəni salamımız, saloğumuz olub ondan sonra da. Amma ürəyinin... Gəlib doğum günlə. Əlbəttə, doğum günlə tənədimirəm, doğum günlə. Barışandan sonra gəlməlidir də, qurban olum. Bir var küsülü olurlar, mən dəvət etmədən gəlir, təbrik eləyir, böyülük eləyir, deyir ki, sən məsələn yaşın azdır məndən. Kimin olsaydı amma gəlməzdi. Nazilə Səfərlini dəvət eləyirik, gəlsin studiyamıza qonaq. İsa, qəbulladı da. Yəni, mən özünə bilirsən ki, tanıysan, mənə də yaxşı tanıysan, bilirsən ki, o ikili ürəyi təmizdə olardı. Mən heç istəmək olan arasında belə söz-söhbət olsun. Mənə görə Fatimə Fətəliyevanın ürəyi daha yumuşaqdır, xasiyyəti daha yumuşaqdır. Kövrəkdir. Çox kövrəkdir Fatimə xanım. Yəni, mən dəfələrlə müsahibə eləyəndə Fatimə xanım kövrəkdir. Məncə, Elyarın sözünü kəsək, biz qısa fasiləyə ayrılaq. İndi başlayacaq Nazilə Səfərlini tərifləməyə. Qısa fasilədən sonra birlikdə. Narahat olma, fasilədən sonra danışacağım usta. Sabahınız xeyir olsun. Bizə yeni qoşulan tamaşaçıları bir daha salamlayır və bir daha İsa. Nə deyirik? Sabahınız xeyir olsun deyirik. Kanal S-də xəbərin var verilişi davam edir. Qonağımız yoldadır, gəlir. Bir daha xatırladım ki, ötən gündən anonslarımızı gördüyünüz kimi sevilən müğənni Nazənin bugün studiyamızın qonağı olacaq və bir-birindən maraqlı səs külü açıqlamalar edəcək. Ötən gün onunla danışmışam, deyir ki, bolluca xəbərlərlə gəlirəm. Yəni, bu açıqlamaları yalnız və yalnız Kanal S-də Elyar və mənim təqdimatımda olan xəbərin var verilişində edəcək. Əminəm ki, bu açıqlamamdan sonra əksəriyyət oturub
televiziya önündə və səbirsizliklə Nazənin açılmasını gözləyirlər ki, Nazənin nə danışacaq? Son günlər gündəmi alt üst edən bəzi xəbərlər var. Onlarla bağlı Nazənin nə deyəcək? Ona hətta görə də Nazən xanım da səbirsizdir. Az öncə də əlaqə saxladıq reklam arası. Dedi, qeyd etdi ki, tıxaclayam. Dəhşətli tıxaclar var. Bəli, bəli, bu səhərlər hər birimiz bundan üzləşirik. Mən artıq öz rejimi tutmuşam. Tezdəndən gəlirəm. Rahatdır mənə, yəni tıxac görmürəm. Mənə də çox rahatdır. Səhər tezdən dururam, 1 saat tez gəlirəm işə, otururam burada xəbərləri. O qədər uzaqdan gəlirsən isə, o qədər uzaqdan gəlirsən. Xəbərləri hazırlayıram. Sən ora gəlməyi bilirsən də. Nəysə, müzakirələrimizə davam eləyək, amma davam etməmişdən öncə onu demək istəyirəm ki, tamaşaçılar da bizə zəng eləyə bilərlər. Hər hansı bir təklif istəklərini bildirə bilərlər və nömrəni qeyd etmək istəyirəm 012 562 21 23. Əlaqə saxlayırsınız. Mənimlə eyni fikirdəsiniz, bilirəm. Mənə öz xoş sözlərinizi deyirsiniz, qoy İsa da baxsın, görsün ki, həqiqətən də tamaşaçılarla mən eyni fikirdəyim. Nə olardı bir nəfər indi zəng edərdi və səninlə eyni fikirdə olmadığını deyərdi? Bax elə bu sözündən sonra əminəm ki, 1-2 dəqiqədən sonra zəng eləyəcəklər. Mən də əminəm buna. Zəng eləyəcək. İsa, amma xətti kəsməyəcəksə, tamaşaçı mənə qoy sözlərini desin. Bax Elgin də o sözləri demək istəyir, baxın, baxırım bizim operatorumuz. O qədər yəni istəklidir ki, həyəcanlı dayanır. Nəysə, keçək müzakirələrimizə. Tünz Ali Ağayevadan danışmaq istəyirəm, İsa. Aha. Tünz Ali Ağayevanın geyimi son vaxtlar həqiqətən də çox danışılır. Danışılır, çox danışılır. Düzü, tənqid edənlər də çoxdur, tərif yazanlar da var. Amma tənqid edənlər çox olduğu üçün Tünz Ali xanım artıq bu tənqidə cavab verib. Ümumiyyətlə, necə düşünürsən Tünz Ali xanım geyimini? Yəni, bu geyimini? Mən hər dəfə deyirəm, Tünz Ali xanımı çox sevirəm. Sənətini çox sevirəm, ifa etdiyi janrı çox bəyənirəm. Yəni, hətta bilirsən ki, mən onun konsertinə bilet alıb getmişəm, yəni o qədər onu sevirəm. Bilirsən də, biz jurnalistlərə müğənnilərin konsertlərində dəvətnamələr verilir və biz orada iştirak edirik. Amma Tünz Ali xanımın konsertində mən bilet alıb gedən adamam, o qədər onun sənətini sevirəm. Amma etiraf edirəm ki, onun son dövr geyimləri heç mənim ürəyimcə deyil və bəyənmirəm. Mənə maraqlıdır, bu geyimləri özü seçir, yoxsa kimsə ona məsləhət verir ki, belə geyin? Sanki damara basmaq misalı var, Tünz Ali xanımda sanki o nə qədər çox tənqid olunursa, bir o qədər daha elə bil ki, onun üstünə gedir, biraz daha da üstünə gedir. Yəni, insanların fikrini, sanki sizin fikriniz mənim üçün önəmsizdir bir mesajına bənzəyir hətta. Əslində, mən düşünürəm ki, mən Tünz Ali xanımın xətrini çox istəyirəm, həqiqətən də. Çox mədəni, ağıllı bir qadındır. İfası, sənəti bir başqadır. Mən geyimin həqiqətən bu cür geyimlərini bəyənmirəm, bir jurnalist olaraq, bir tamaşaçı olaraq fikrimi bildirirəm. Və sənin qeyd etdiyin bir söz oldu ki, tənqidlərdən insan bəzən nəticə çıxarmalıdır. Amma Tünz Ali xanım tənqidləri eşidir və daha yenə eləyir həmin səhvləri. Əslində, bu səhvdir. Yəni, tamaşaçı bunu istəmir bu cür görmək. Bax, mən nəyi misal çəkəcəm? Hətta bunu bütün dünya görüb, bilirsən də, dünya ulduzu bir futbolçu var, Cristiano Ronaldo. Bəli, əlbəttə. Hətta sən də tanıyırsan, futbolu sevməsən də. Bax, o insan gənc yaşlarından bugünə qədər nə vaxt tənqid olunub, tənqid olunanda bu insan elə bil ki, dayanır və birdən onu tənqid edirlər, daha da güclənir. Bildin necə? Yəni, səhv eləmir, əksinə uğurlar qazanır. Nəticə çıxarır, yoxsa? Nəticə çıxarır. Yəni, istəyir ki, onu kimsə pistəsin, bu insan daha da güclənsin. Haqlı tənqid, düzgün tənqid. Bəli, və bu yolla bu insan həqiqətən də bir dünya brendinə çevrilir. Bu insan bir brenddir. Bilirsən də, cırı, yeddi bir brenddir. Bəli, bəli, bəli. Ona görə də Tünz Ali xanım da əslində xalq artistimizdir. Yəni, düşünürəm ki, bu cür səhvlər etməməlidir. Bu arada cırı deyil, CR gedə bilər. Yox, elə Eldinlə deyək də, mən Eldinlə danışım, mən tamaşası dilindən danışım. İndi sən xarici dildə, yəni ingilis... Yəni, mən görürsünüz əsli tamaşasılar, bax, görürsünüz. Çox Eldilin var sənin, möhtəşəm bir Eldilin var. Bilirəm, indi tamaşasılar Eldilindən müraciət edirlər də. Yəni, Cristiano Ronaldo deyirlər, cırı yeddi deyirlər. Bəli. Yəni, bu qədər. Ölürəm. Ölürəm. Davam eləyək Zahidə Günəşlə. Zahidə Günəş bilirsən də, ikinci dəfə aləyət vurur. Mən sənə deyim, Zahidə Günəş bu açıqlamanı etdi 7 canlı verilişində. Amma o verilişdən öncə Zahidə Günəş tarixin bir günü verilişində qonaq olub. Yəni, bir gün arayla. Düzü mənə bir qədər Zahidə Günəşin fikirləri çatmadı. Yəni, bir gün içindəmi insan gəldi, dedi ki, mən ərə getdiyimi açıqlamalıyam. Zahidə Günəşin xətrini olduqca çox istəyirəm. Salamlayıram buradan, öpürəm onu, salamlayıram. Dəyərli sənətçimizdir.
Amma tarixin bir günü verilişində çıxdı, heç bir şey olmamış, şəxsiyyətində heç bir şey yoxdur, belə bir açıqlamalar etdi. Və bir gün sonra çıxdı digər verilişə və orada belə bir açıqlamalar etdi. Səncə həqiqətən mi ailə həyatı qurur, yoxsa sadəcə bir... Yox, həqiqətən qurub qurmamağını bilmirəm. Yox, qurubsa da Allah xoşbəxt eləsin, söhbət ondan deyil. Sadəcə istədim belə bir hətta mem hazırlayım. Bir gün öncə başqa şey deyil, bir gün sonra başqa bir açıqlama edir. Onda gündəm üçün bəlkə də ola bilsin ki, yalandan bir çıxışlar edir. Bax, o mənə çatmadı da, yəni doğrudan da belə idisə, studiyaya zəng gəlir deyəsən. Gördüm, mənim çağırışımdır, yığıl tamaşasın. Yəni doğrudan da belə idisə. Niyə bir gün öncədən başqa bir açıqlama verir? Qoy elə çıxmışdın verilişə hazırda, qonaq idin. Yəni orada etiraf edərdin. Yəni orada heç bir şey olmadığını, şəxsiyyətində heç bir şeyin olmadığını, amma bir gün sonra başqa bir açıqlama verməyi. Məndə bir... Mən səmimi qəbul eləmədim bunun bu etirafını. Yəni mən inanmıram. Yəni evlənən insan evlənər və toy dəvətnaməsi göndərə zamanı ben artıq evləndirəm. Yox, açıqlamasını mən sona kimi dinlədim, hətta paylaşdım. O deyil, hətta öz evində yaşayır, yəni sevdiyi şəxslə öz evində yaşayır. Kiçik bir toy edib, ona sevgi mesajını göndərdi. Sən izlədin, izləmədin videonu? Təxmin izlədim. Təxmin izlədim. Yox, mən izlədim, hətta xəbər də hazırladım. Əvvəlini, axırını kəsdim, montaj elədim ki, konkret xəbəri verim. Yəni, ailə qurduğunu etiraf etdi. Yəni, detallarını da açıqladı. Amma bir gün əvvəl niyə heç bir şeyin olmadığını deməyi bir qədər qəribə gəlir də, yəni necə ola bilər? İnsan bir gün əvvəl ayrı fikirdə olsun, bir gün sonra başqa fikirdə olsun. Bəlkə də şou əhlində əkizlər bürcüdür, olur. Əkizlər bəzən dəyişir. Əkizlər bürcüdür. Bəlkə də əkizlər bürcüdür, bilmirəm. Ha, bilmirəm. Yəni normalda əkizlər bürcüdür. Tərəzi də ola bilər, belə-belə. Qərarsız qalır. Qərarsız qalır. Ayşə, öz aramızda sən nə bax ailə həyatı qurursan, subay. Növbəti xəbərimiz mən bilirəm, gözəl xəbərlərimiz var orada. Estetik əməliyyatlardan sən yığmısan. Bir yağ mənə deyirdin. İstəyirəm o xəbərlərdən də. İstəyirəm toy olsun, getsin biraz tək özüm aparım da tamaşaçılarla. Başın qarışsında get. Tək aparmaq istəsənsə, sənə bir dənə başqa veriliş təşkil edərik, gedərsən. Heç bir ürəyi sıxma, inan. Sənsiz bir günümüz olmasın. Ay İsa, davam edirik estetik əməliyyatlardan. Estetik əməliyyat əslində son vaxtlar daha çox dəbal alıb. Və son vaxtlar yox, razı deyiləm. Yox, son vaxtlar daha çox alıb, İsa. Show biznes olandan, hətta estetik əməliyyatlardan dünyasını dəyişənlər də olub. İsa, son vaxtlar daha çox alıb. Yəni bizim gördüyümüz tək show biznes əhlidir. Amma kənar şəxslər, tanımayan şəxslər belə estetik əməliyyat etdirir. Hətta şəhərə çıxanda insanlarda onu görürük artıq. Yəni hər tərəfli dəyişiklik var. Yəni hamı bir-birinə bənzəyir, bilmirəm nə dərəcədə. Hətta bəylərimiz belə artıq müraciət edirlər. Elə bunlardan biri də Samir Bağırov estetik əməliyyat etdirib. Ümumiyyətlə onun bu əməliyyatını necə qiymətləndirirsən? Səncə dəyişikliyi var yoxsa? Samir Bağırovun bəlli bir yaşı var. Show biznesin ekstravagant bir sənətçisidir. Yəni o yaşda insanın estetik əməliyyata da, kosmetoloqa da müraciət etməyi düşünürəm çox normaldır. Hı-hı. Yəni yaşlıdır, səhnə önündədir. Yəni biz dünya ulduzlarına baxanda görürük də, yəni səhnə insanı necə olmalıdır? Heç kim yaşlanmaq istəmir. Ümumiyyətlə show biznesdə qocalmaq istəyən insan yoxdur. Sən yaşlanmaq istəyirsən? Kim yaşlanmaq istəyir? Hər kimdən soruşsan, ged yaşlı bir insandan, ahıl bir ağbirçə insandan soruş ki, ən gözəl xatirələrini o sənə cavanlığından danışacaq, gəncliyindən danışacaq, gözəlliyindən danışacaq, gümrah olduğu, sevib sevildiyi dövrdən yaşayacaq. Çünki gənclik özü gözəllikdir. Gəncsənsə sən artıq gözəlsən. Yaşlı olanda istər-istəməz orqanizmdə biz canlıyıq. Müəyyən bir xəstəliklər baş qaldırır, nasazlıqlar olur, həkimə gedirsən, falan. Ona görə də yaşlı insan yaşlandıqca daxilini tam olaraq sağlam saxlaya bilməsə də orqanizm baxımından, amma xarici görünüş baxımından hər kəs istəyir ki, yaşlansa da gözəl görünsün, təravətli olsun. Düzdür, təki hər kəsdə yaşlanmaq qismət olsun, bu da çox vacib bir məqamdır. Təki elə ki, biz qarışıq, bizə o yaşlanmaq qismət olsun. Amma sənət adamının, efirdə olan, səhnədə olan adamın üz baxım etdirməyi, məncə bu çox normaldır. Üz baxım etdirsin, səhətinə baxsın, gözəllik üçün hər şey etməlidir sənət adamı. Amma bu insan səhniyə çıxmır, efirlərə gəlmir. Yox. Yəni, niyə, səncə nə ola bilər? Çox türklər demiş ki, titiz yanaşması var. Niyə o küskünlük nədən irə gəlir, İsa? Yox, küskünlük deyil bu. Sadəcə bu insan o qədər məsuliyyətli deyil. Məsuliyyətli insanlar var. Məsələn, bugün qonaq dəvət etmişik Nazənin xanımı. Nazənin xanım saat
8:10'da mənimlə danışıb, səhər 8:10'da və evdən çıxdığını deyib. Və hətta çəkir göstərir ki, mən tıxacdayam, o səbəbdən indi gələ bilmirəm. Yəni tıxacda oldu. Sən görürsən ki, bu insan məsuliyyətlidir də. Biz onu çağırmışıq 9:30'da. 1 saat yarım insan evdən çıxıb, amma nə etsin ki, tıxac səbəbindən gəlib çıxa bilmir. Yəni insanın bir məsuliyyəti var. Bu tıxac söhbəti. Bir var məsuliyyətsiz ola. Deyərsən ki, hələ indi çıxır evdən. Amma Samir Bağırovda bu məsuliyyətsizlik var. Mən düşünürəm Samir Bağırov bu məsuliyyətsizliyi qırağa atıb sənətə yenidən gəlsə, yenidən ifalar etsə, hətta onun heç nə indi alınan deyil. Alınar məncə isə. Yox, Samir Bağırovun onsuz kifayət qədər dinləyicisi var. Yəni Samir Bağırov haqqında bir paylaşım edəndə, yəni həqiqətən də onun sevildiyi görünür. Yəni onun dinləyici kütləsi var ki, Samiri o cür sevirlər. Yəni indiki dinləyicilər var ha, indiki dinləyicilər kimləri dinləyirlər daha çox. Onlar onsuz Samiri nə anlayandılar, nə Samiri dinləyəndilər. Yaxşı, anlamasınlar, amma tək Samir Bağırov estetik elətdirməyib. Ümumiyyətlə amma bizim telefon bağlantımız var isə. Aha, bizə zəng eliblər. Aha, Nigar xanım zəng edib Bakıdan. Səhər-səhər bizə izləyir. Nə gözəl, nə gözəl. Nigar xanıma dərin təşəkkür edirəm. Xüsusilə mənə salam deyir. Deyir ki, Elyar burada varsa. Təşəkkür edirəm Nigar xanım. Öpürəm burdan. Var olsun ki, bizi izləyir, baxır, minnətdaram. Bütün tamaşaçılara təşəkkür edirəm. Kim ki mənə salam göndərir, Elyara salam göndərir, heç bir fərq etməz. Minnətdarıq hər birinizə. Təşəkkür edirik. Təşəkkür edirik. Lalə Məmmədovanın estetiki necə qiymətləndirsən isə? Çox uğurlu. Lalə Məmmədovanın estetik əməliyyatı olduqca uğurludur. Mən hətta deyim, Lalə Məmmədova gəncləşib. Yəni, mən Lalə Məmmədovanın köhnə şəklinə baxanda orada yaşlı bir qadın görürəm. Onsuz da gənc Lalə Məmmədova. Mən o xanımı çox istəyirəm. Əməliyyatdan sonra isə gənc bir qadın görürəm. Tamam dəyişib, elə bil ki, Lalə Məmmədova yaşlı qadını öldürüb yerinə keçib. Bax, bu formada. Mən də bəyənirəm və mən hətta şərhlərə də baxdım. Yaxşı şərhlər yazıblar. Yəni, dəyişiklik həqiqətən də öz sözünü deyir. Mən bəlkə də özü də artıq bunun fərqindədir, dəyişikliyin. Təbii ki, insan gözəl görünəndə özünə bir özgüvən gəlir. Bu dəqiqə sən özgüvənlisən. Bəli, deyirsən, mən özgüvənliyəm. Lalə Məmmədova da elə düşünür. Və Nasbər... Mənimlə Lalə Məmmədova niyə birləşdirirsən? Yo, ümumiyyətlə deyirəm. Lalə Məmmədova hara? Yo, ümumiyyətlə də, yəni... Nasbər xanım Dostaliyeva. Səndə yəqin özgüvən yoxdur, Elyar. Bilirəm, məndə, yoxdur, məndə son bilirəm. Vaxtlar... İndi açıb sandığı tökməyin pambığı. Yığma qarnıvı, bırax. Nasbər Dostaliyeva. Salamlayırıq bu xanımı buradan. Sənətkarımız. Sənətkarımız, canlı əfsanəmiz. Bu yaxınlarda o da estetikə üst tutdu. Və çox səs-küyə səbəb oldu. Həddindən artıq yazıldı, pozuldu. Bunu yazmayan, paylaşmayan olmadı. Nasbəri xanım əslində bir qıcıq yaratdı bu paylaşımlar. Bəlkə də təzə əməliyyat olunub. Bilirsən ki, əməliyyat olunandan sonra, əməliyyatdan sonra bərpa prosesi var. Onu bilmirəm mən. Necə olur? Yox, bərpa şişkinlik olur. Şişkinlik, hə, şişkinlik çəkilməlidir. Dəri, bədən o əməliyyata. Məsələn, belə başlamalıdır. Sənə ələ bir tilişkə batır. Aha. Tilişkə batanda nə olur? Orada qan yığılır, qızarır falan. Aha. Falan. Hətta tilişkəni çıxardandan sonra belə əldən, o yer fikir verirsən, şiş qalır orada. Hı-hı. Sən təsəvvür, burada üzdə tilişkə yox, bildiyin cərrahi əməliyyat gedib. Vay, vay, vay. Və istərsən, nə qədər vaxtı bəs o üzdəki şişkinlik gedir? Yox, üzdəki şişkinliyi getmək üçün yəni əməliyyatdan sonra korset taxmalıdırlar. Yəni bütün sifət korsetdə olur əslində. Bu evdə bu 7 saat səhər. Amma görə bilir, nəfəs ala bilir. Gözü görə bilirsən, nəfəs ala bilirsən, yemək yeyə bilirsən. Sadəcə öz bir korsetdə olur ki, öz o formasını qorusun, saxlasın. Hı-hı. Əməliyyatdan sonra bərpa olunmaq ki, şişlər yatsın, dərman. Hı-hı. İçirlər. Ona görə bəlkə də tez keçib kamera önünə Nasbəri xanım. O görüntülər bir qədər insanlarda çaşqınlıq yaratdı. İndi mən əminəm ki, o əməliyyatdan sonraki bərpa mərhələsi var. O bərpa mərhələsi bitdikdən sonra əminəm ki, Nasbəri xanımı əvvəlki gözəlliyindən də daha gözəl olacaq. Çünki doğrudan da Nasbəri xanım şərq gözəlidir. Şərq xanımı kimi onda bir gözəlliyi var. Əminəm bunu bərpa edə biləcək. İsa, bu üzdəki prosedurlar müddətlidir, yoxsa keçir gedir yəni? Yox, cərrahi əməliyyatla olursa, əlbəttə bu uzun müddətlidir. Uzun müddət, yəni bir neçə il, 5 il, 6 il, 10 il? Bəli, bəli, ən azı 5-6 il çəkir.
Çünki belə deyim də, məsələn, bir var alında qırışlar var. Məsələn, bax məni göstərirlər də hal-hazırda. Fikir verirsiniz, alnımda qırışlar var. Hı-hı. Bu o deməkdir ki, alında heç bir botoks falan yoxdur. Hı-hı. Botoks olanda bu qırışlar iflic olur. Yəni oradakı əzələlər, alın əzələləri iflic olur və sən istəsən Hı-hı. Də alnını hərəkət elətdirə bilmirsən. Burada qırış əmələ gəlmir. Yox, əgər bu cərrahi müdaxilə elədisə, başını buradan kəsirlər, yəni dərini kəsirlər, vay, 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 vay. Dartırlar yuxarı və tikirlər. Yəni buradan yox, ortadan kəsirlər ki, dərini kəsirlər. Üz gərmə ona deyirlər, yəni üz belə gərilir, belə də arxaya. Ah, nəyə lazım bu? Yox, sən indi düşünürsən nəyə lazım. Yaşlaşanda, inşallah yaşlaşarsan, inşallah o vaxtda səni tanıyaram. Onda deyərəm, görüm, nəyə lazım deyil, yar gedib üzvü dartdırmısan. İsa, mən əminəm ki, biz yaşlı vəziyyətimizdə də baba gəlib, tamaşaçılara ünsiyyət olacaq. Sabahınız xeyr. Amma Cavanşir Məmmədovunda uzun illər gizlətdi, qeyd etdi ki, mən prosedur elətdirməmişəm. Amma son dönəmdə mən onun müsahibəsini gördüm ki, özü də etiraf eləyib ki. Eləyib. Hansı əməliyyatlar edib? Hansısa efirdə, səhv etməmsə bu etiraf eləyib, botoks elətdirdiyini etiraf eləyib. Normaldır. Hətta xatırlayırsan, biz bir neçə il öncə ARB telekanalında Show News verişimizdə bu haqda bir sujet hazırlamışdıq. Orada mənə müsahibəsini də qeyd etmiş ki, elə bir şey yoxdur. Yəni gedək, elə bir həkim tapın, sübut eləsə, sübut eləsə. Mən əminliklə həmin o şəxsə pul mükafatı verəcəm. Vallah, bəzən bir misal var, Cavanşir Məmmədov aid eləmirəm. Görünən yola nə bələdçi? Yəni, hər kəs göz önündədir. Yenə deyirəm, Cavanşir Məmmədov aid eləmirəm. Başına tükəkdirənlər də göz önündədir, protez saç taxanlar da göz önündədir, alnını iynə vurdurub botoks elətdirənlər də göz önündədir, üz gərmə etdirənlər də göz önündədir, dodağını şişirdənlər də göz önündədir, burnunu kəstirib forma verənlər də göz önündədir, yanağını qaldıranlar da göz önündədir. Məncə qısa fasiləyə ayrılaq, mən amma çox danışmayayım. Qısa fasiləyə ayrılmamışsan, qabaq onu deyim ki, tamaşaçılara ki, geçsinlə bir dənə çöldə qəşək yağış yağır da, bir dənə qəşək isti çay süsünlər. Fasilədən sonra gəlsinə fasilə, biz izləsinlər. Fasilə, müstəfa fasilə, təşəkkür edirəm. Bəli, biz davam edirik. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Gününüz uğurlu olsun. Kanal S-də xəbərin var verilişinə baxırsınız. Bir daha anons etmək istəyirəm ki, mən əminəm, bizə baxan tamaşaçıların əksəriyyəti hal-hazırda burada bizdən çox, mən səni əmin edim ki, Nazənini görmək istəyirlər. Çünki anons edirik dünəndən ki, Nazənin bugünləri verilişimizdə qonaq olacaq. Amma sərtizdən oyanıb ki, xəbərim ara baxsın. Bəli, bəli, o səs küylü açıqlamalar edəcək, gündəmi ələ alacaq. Son günlərdir müzakirə olunan bəzi xəbərlər var, onlara aydınlıq gətirəcək. Məhz bugün ona görə də əminəm ki, tamaşaçıların əksəriyyəti burada Nazənin həm açıqlamalarını gözləyirlər, həm də onun bir-birindən sevilən ifalarını eşitmək üçün hal-hazırda televiziya önündə əyləşiblər. Harayıma gəl, ay ürəyim. Harayıma gəl, ay ürəyim, çıxaq gedək buralardan. Yox, getməyək buralardan, qalaq burada. Axırda gedərik. Axırda gedərik. Verişimizin tamamında, bəli, son dəqiqəsində gedərik. Bəli. Amma hələ getmirik, hələ biz buradayıq, hələ yaxın bir saat ərzində tamaşaçıların qarşısındayıq. Və bizə qoşulmaq istəyən, bizə müraciət etmək istəyən tamaşaçılara nömrələrimizi bir daha xatırlatmaq istəyirəm. 012 562 21 23. Əlaqə saxlayın. İstəyə və təkliflərinizi də deyə bilərsiniz. Müğənni, hansı müğənni görmək istəyirsinizsə, onu da deyə bilərsiniz. Biz sizin efirinizdə falan müğənni istəyirik. Biz sizin istəyinizi nəzərə alıb həmin müğənnini mütləq şəkildə dəvət edəcəyik. Və biz fasilədən öncə botokslardan, estetik əməliyyatlardan danışdıq. Məni çox danışdırma ama. Niyə? Sən danış, məni hələ çox danışdırma. Estetikdən danışmaq istəmirsən? Yox, yəni məşhurlardan da, məşhurlar haqqında danışdırma, bəziləri bəzi açıqlamalar edir, qıcıqlanıram istər istəməz. Məsələn, nə sən qıcıqlandırır ki? Sən xəbərləri oxu deyəcəyəm, qoy bir dənə. Hansı sözlər səni qoy qıcıqlandırır? Qoy bir dənə sürət yığım danışacağam. Çünki əslində qıcıq yaratmaq normalda biz hər zaman biz media əhli, biz jurnalistlər müğənnilərin bir-birində qıcıq yaradırdılar. İndi artıq jurnalistlər də aparıcılar da bu mövzuya qoşuldular. Hətta aparıcılar belə qalmaqal yaradırlar. Düzdür, bizdən söhbət getmir. Yəni, müəyyən telekanallarda aparıcılar var ki, gündəm üçün hər yola əl atırlar. Müğənniyə söz atırlar, müğənniyə danışırlar ki, bir-birimizə aləm qatab bir-birinə gündəm olaq, sosial şəbəkələ bizdən danışsın ki, əslində belə aparıcılarımız da var. Bu da onu deməkdir ki, artıq show biznes, mən düşünən mən şəxsi fikrimdir ki, show biznes sözün əsl mənasında batıb. Nə var? Batıb. Yox show biznes. Yox, show biznes. Mənə görə show biznes yoxdur. Yox, sən bitti, getdi. Yox, gəl bu cür sərt açıqlama etməyək.
show business olmasaydı bizim bu verilişimiz olmazdı. Show business var. Biz dirildirik İsa, show business'i biz dirildirik. Yox, biz başa düşürsən, yəni nəyə görə show business yoxdur? Bax, əsl show yoxdur. Yəni müğənnilərimiz ancaq toylara üstünlük verirlər. Mənim şəxsi fikrimdir. Yəni bundan razılaşa da bilərsən, razılaşmaya da bilərsən. Razılaşanlar da var, razılaşmayanlar da var. Yəni müğənnilər nə istəyir? Daha çox tamaşaçılar nə istəyir müğənnidən? Konsert istəyir. Konsert isə bax, dəfələrlə biz illər öncə konsertlərdə olmuşuq. Müğənnilərimiz var ki, hər il hesabat konserti verirdi və biz gedirdik orada tamaşaçılardan müsahibə alırdıq. Tamaşaçı necə sevinirdi. Yəni istədiyi müğənninin gəlib canlı konsertinə baxırdı. İndi ancaq toylara üstünlük verirlər. Toy mahnıları oxuyurlar. Yəni tamaşaçı gəlib ancaq toyda onu dinləyə bilər, oynaya bilər. Tamaşaçı istəyir ki, dincəlsin. Başa düşürsən? Yəni xoş bir vaxt keçirsin. O da nədir? Müğənninin verəcəyi konsertdir. Bax, bu yoxdur. Show biznesdə bu yoxdur. Məncə bir absurd fikirlər səsləndirirsən hal-hazırda. Yəni olmayan bir şeydən danışırsan. Kifayət qədər konsertlər yoxdur, var. Yoxdur, ona görə. Konsert vermək iqtidarında olmayan müğənnilər var. Onlar konsert versələr, onların biletləri satılmayacaq. Özləri bilirlər. Çünki konsert vermək elə bir şey deyil. Müğənni səhnəyə çıxdı, oxudu. Yəni konsert vermək üçün orada uzun bir mərhələdə aylarla məşqlər, musiqilərlə məşqlər, mahnıları canlı orkestrla birlikdə ifa etmək falan-falan bunlar hamısı o qədər xərc tutur ki, yəni müğənni 20-30 min, bəlkə 50 min pul xərcləməlidir ki, konserti versin, tamaşaçı qarşısına çıxsın və müğənni düşünür ki, mən 50 min xərcləyirəmsə, heç olmasa pul qazanmasam da 50 minimi götürüm. Yəni bu 50 mini götürmək üçün müğənni bilet satmalıdır. Yəni özünə güvənməyən müğənni niyə konsert verməlidir? Bu bir. Konsert vermək iqtidarında olan müğənnilərimiz isə onsuz da ildə 3 dəfə, 4 dəfə konsert verirlər. Digər müğənnilər isə böyük konsert zalında verməsə də konsertlərini, kiçik restoranlarda səhnə alırlar, mini konsertləri təşkil edirlər. Yəni show biznes yoxdur deməyin isə ümumiyyətlə başdan bir yanlış fikirdir. Azərbaycanda show biznesi var. Show biznesin sütunları var. Biznes var, show yoxdur. Show da var, biznes də var, hər şey var. Yəni show bir daha deyirəm, show biznesi var ki, bu gün biz show aləmində baş verən xəbərləri burada müzakirə edirik. Mən istəmirəm bizi izləyən tamaşaçılardan başqa məşhur simalar da var. Onlar hal-hazırda bəziləri yuxuda olsa da bu açıqlamalarımız onlara gedə bilər. Getsin. Yəni qıcıq yaratmasın onlarda. Sabahları biz onları dəvət eləyəndə deməsinlər ki, show biznes yoxdursa məni niyə dəvət edirsən? Get siyasi veriliş apar. Yəni gəl onların da xətrinə dəyməyək. Çünki biz həmişə deyirəm, biz bir qazandayıq. Onun içində jurnalistlər də var, aparıcılar da var, aktyorlar da var, müğənnilər də var. Rəqqasələr də var. Yəni, hamı bu qazanın içindədir. Sabah üz-üzə gələndə, yəni sabah bizim onlara da işimiz düşəcək, sən özün bilirsən. Gəl onların incitməyək, xətirinə dəyməyək, ona görə hər biri biz üçün əzizdir. Və show biznesdə olan qazanc heç bir sahədə yoxdur. Kifayət qədər böyük pullar oynayır, özün də bilirsən. Pullar oynaya bilər, amma mən düşünürəm, mən öz sözüm üstündəyəm və qalıram sözümdə də. Gələn həftədən bütün qonaqları sən çağıracaqsan. Bütün qonaqları sən çağıracaqsan, bu açıqlamanı da xəbər eləyib paylaşacağam. Sən paylaşarsan. Mən paylaşacağam bütün bu açıqlamanı və deyəcəm qonaqları zəng et çağır. Mən zəng etməyəcəm. Bəs nə olacaq? Özün zəng eləyəcəm. Davam edirik. Əslində, həqiqətən də yəqin ki, tamaşaçılar və müğənnilər məndən inciməz. Yəni, onsuz da mən 16 ildir bu show biznesinin içərisindəyəm, show biznesinin içindəyəm və necə dəyişildiyini gözüm qabağında elə böyüyərək görmüşəm hər şeyi. Və mən əminəm ki, müğənnilər mənə inciməz. Sən incisən də, fikrimi qəbul etməsən də, müğənnilər mənə inciməz. Çünki hər biri mənim necə dürüst və düzgün yanaşdığımı, düzgün bir jurnalist olduğumu görürlər. Bəzi jurnalistlər kimi yalandan sevgi göstərmirəm, bəzi jurnalistlər kimi qanara qarşılığında xoş sujetlər eləmirəm. Mən ağa ağ qarıya qarayam. Nə? Ağa ağ qarıya qara jurnalistəm. Bunu hər kəs bilir, sən özünü yaxşı bilirsən məni. Ona görə də narahat oldum. Səni tanımayana lənət. Amma bu illər ərzində nəyə mən fikir verdim? Elə müğənnilər var ki, bəzən zamanında mən çəkinirdim ondan müsahibə eləməyə. Hətta düşünürdüm ki, bəlkə burada hansısa sualı yanlış verərəm.
düzgün başa düşülməz. Amma vaxt vədə ilə dolaşdı ki, həmin müğəllər məndən çəkinir, qaçırlar məndən ki, mənim sual atəşimdən çəkinirlər. Bəli, bu var, bu müğənnilərdə. O, əsasən o müğənnilərdədir ki, kim ki, bəzən hansısa bir mövzu danışmaq istəmir, hansısa bir mövzunun üstündən keçmək istəyir, o müğənnilər, o sənətçilər ümumiyyətlə jurnalistlərlə ünsiyyət qurmaq istəmirlər. Çünki bilirlər, istər-istəməz o mövzu açılacaq, falan. Yəni, bəzi danışmaq istəmədiyi mövzular gündəmə gələcəkdir. Yəni, məsələn, bir yaxın, ötən saatda biz müzakirə etdik, Nazilə Səfərli Fatimə Fətəliyeva. Gəl, açıq danışaq da, bu mövzu bir növ qapanma üzrə idi. Yəni, bu mövzu artıq müzakirə olunmurdu, xəbər saytları yazmırdı, verilişlərdə bunlardan danışmırdılar. Hətta Fatimə Fətəliyeva Nazilə Səfərli qonaq olduğu verilişdə belə bu barədə sual verilmirdi. Amma həftə sonu gedən verilişdən sonra mövzu yenidən gündəmə gəldi, yenidən xəbər saytları bu mövzunu işləməyə başladılar. Və istər-istəməz görürsə, ona görə deyirəm, bəzi hansı müğənninin ki, danışmaq istəmədiyi, üstündən keçmək istədiyi bir mövzu varsa, onlar jurnalistlərlə çalışırlar ki, əlaqə qurmasınlar. Səninlə çəkinən sənətçilərdən kimdirsə danışmaq istəməyən, suallarından çəkinən, məhz həmən sənətçilərdir, başqa sənətçinin gizlədəcək bir mövzusu yoxdursa, rahatlıqla keçir istəyər sənin mikrofonun önünə, istəyər mənim mikrofonun önünə, istəyər digər həmkarımızın mikrofonuna keçər və suallarını cavablandırar. İsa, bir də mənə hər zaman maraqlı olub. Niyə bizim bu, sənin də təriflədiyin, bəhbəhlə qeyd etdiyin bu show biznes camiyasində paparazzi anlayışı yoxdur? Niyə paparazzi yoxdur? Bax, bu məsələ həqiqətən də aktual mövzudur. Əvvəla bizim qanunvericiliyə görə, gəl buradan başlayaq da, kiminsə gizlin çəkmək, yaymaq, bu cinayət məsuliyyətinə cəlb olunmaqdır. Yəni, bunu sən də bilirsən, yəni deməyə ehtiyacı yoxdur. Yəni, kiminsə gedib gizli çəkəsən, ondan xəbərsiz və nümayiş elətdirəsən, bu artıq birbaşa cinayət işidir. Yəni, sən kiminsə öz əlini ictimailəşdirirsən. Cinayət işindən başqa da bizim məşhurların bəzən özəl həyatında elə bir hadisələr olur ki, həqiqətən onları yayımlasan, yer-yerindən oynayar. Yəni, bunu sən də bilirsən ki, yəni, olmaz. Bir misal belə deyil, deməsəm ölüləm, desəm öldürərlər. Bax, həmən bir hadisədir. Ona görə paparazzi Azərbaycanda birinci qanunvericiliyə görə inkişaf edə bilməz. Mən belə düşünürəm. Yəni, qanunvericilik buna yol vermir. Amma mənə çox xoşdur əslində. Bax, dünya ulduzları olsun, türkəli məşhurlar olsun, onların yay tətillərində paparazziləri, yəni bizim həmin türk jurnalistlər, show biznes jurnalistləri düşürlər həmin məşhurların dalıca, kimisi hansısa bir istirahat mərkəzində dənizdə. Hətta mən sənə deyim, İsa, onların nəyə mən xoşuma gəlir? Deyək ki, məsəl üçün, Kıvanc Tatlıtuğdur, Çağatay Ulusoydur məsəl üçün, aktor yəqin tanıyırsan. Əlbəttə tanıyıram. Müəyyən çəki verirlər və yaxud da çəki alırlar. Onu kənardan uzaq bir məsafədən görüntüsünü çəkirlər və 10 saniyəlik, 15 saniyəlik görüntüdən 15 dəqiqəlik sujet hazırlayırlar. Bilirsən, bu nə qədər doğrudur. Və onlar da. Gəl açıq danışaq da, bəzən sənin də özünün bir kompleksin var. Və təsəvvür etsən... Hal-hazırda məndə kompleks var, yəni yaranıq. Və sənin bu kompleksini sən bir tamaşaçı qarşısına keçirsən, tutaq ki, bu kompleksini gizlətməyə çalışırsan. İstəmirsən ki, bu kompleksin bilinsin, bu artıq çəki də ola bilər, nə bilim, gözaltı torba da ola bilər, falan. Yəni, bunu gizlədirsən, il boyu sən gizlətmirsən tamaşaçı qarşısına həmin ideal istədiyi formada keçirsən və birdən sənin şəxsi həyatına müdaxilə eləyirlər, səni dənizdə çimərlik geyimində çəkirlər və o formada nümayiş etdirirlər. Bu sənin xoşuna gələr. Yox, təbii ki, mənə xoşuma gəlməz, amma onlar da bir problem yaratmırlar. Məhkəməyə də vermirlər həmin jurnalistlər. Əlbət, onların qanunvericiliyinə görə onlar məhkəməyə verə bilmirsən, əmin ol ki, Türkiyədə bu qanunla cinayət məsuliyyəti olsaydı, onların bütün məşhurlar həmin paparazziləri məhkəməyə də verərdilər, cəzalandırardılar da və heç bir belə bir görüntü yayılmazdı. Şəxsən mən etiraf edim, mənim izlədiyim, elə Kıvanc Tatlıtuğ dedin, yayda onun yayılan görüntülərini mən xatırlayıram. Yəni, bəzi brendlərin simasıdır Kıvanc Tatlıtuğ
və orada necə estetik şəkillərlə falan adam baxır, gedir o geyimləri almaq istəyir. Amma Kıvanç Tatlıçuğun çimərlikdən baxımsız bir formada görmək adamı bir aktyor kimi, çünki sən aktyoru canlandırırsan, istəyir digər bir xanım aktrisi olsun. Gözdən salır. Gözdən düşür, yəni tamaşaçıların görünür. Məsələn, xanım Bərən idi, Bərən Saat idi, səhv etmirəmsə, qarnı belə-belə sallaq formada qalmışdı. Yəni, o formada bir aktrisanın, super ulduzun görüntülərinin yayılması mənə görə doğru deyil. Elə cinayət məsuliyyəti olsa, Türkiyədə də məncə daha yaxşı olar ki, aktrisalar da rahat nəfəs ala bilərlər, çimərliyə də gedərlər. Ümumiyyətlə, sən izləyirsən Türk mediasını? Mütləq izləyirəm. Yəni, o Türkiyədə baş verən həmin aktyorların fəaliyyəti, müğənnilərin fəaliyyəti? Əlbəttə, mən Sübelcanı çox bəyənirəm, Ebru Gündeşi çox bəyənirəm, Tarkanı bəyənirəm, daha sonra Özcan Dəniz. Ki, versən, son, artıq son deməzdim. Bir neçə ildir ki, bəli, bir neçə ildir ki, bir ayaqları Türkiyədədir, bir ayaqları Bakıdadır. Yəni, ard-arda silsilə konsertlər eləyirlər. Bilmirəm, nə dərəcədə, bax, fikir verirsənsə, yenə də gəlir, çıxır təşkilatçılara. Çünki müğənnilər də hər dəfə qeyd edirlər ki, sponsor, təşkilatçı olmalıdır konsert üçün. Yenə konsert mövzusuna gəlib çıxıram. Türkiyəli məşhurlara o boyda pullar verilir. 50 min, 60 min, 70 min az, 70 min az deyil. Yəni, niyə bizim öz sənətçilərimizə bunu vermirlər? Niyə bizim öz sənətçilərimiz üçün konsertdə təşkil eləmirlər? Mən sənə izah eləməkdən yoruldum. Sən elə çevir tatı, vur tatı, eyni sualı verirsən, el, yar. Türkiyəli müğənnilərdən gedir. Söhbət burada bilet satışından gedir. Əziz qardaş, əziz həmkarım, tamaşaçılar əminəm artıq, hər kəs anladı. Bilet satmaqdan söhbət gedir. Sual verirəm. Burada 70 min müğənniyə verirsə, məsələn deyirəm, 70 min Türkiyədə bilmirəm kim gəlir bura. Yəni, ortalama götürək, 30 min falan götürək. Ümumi büdcə götürək, ümumi büdcə götürək 50 min. O bileti satmaq lazımdır. Yəni, o biletə, məsələn, Ebru Gündeş bura gələndə bilet 400 manat idi. Oy, oy, oy. İlk sıralar. Yəni, Azərbaycanda 2-3 müğənni var ki, heç Azərbaycanda elə müğənnilər yoxdur ki, biletinin qiyməti 400 manat olsun. Yox. Yəni, Azərbaycanda 400 manata bilet satan, 400 var, 500 manat da biletlər var, amma bu olur restoranlarda, 300-500 nəfərlik bir restoranda. Amma böyük bir konsert salonunda, Kongres mərkəzi olsun, Heydər Əliyev sarayı olsun, yəni Azərbaycanda müğənnilərin biletləri 400 manat deyil. 150-200 manat civarında, 180 manat falan, bu civarda olur. Yəni 400 manata bilet satmaq üçün elə bir müğənni gəlməlidir ki, insanlar o pulu versin, bileti alsın. Məsələnin sözünə qüvvət, əzizim, əziz həmkarım. Bu səbəbdən də onlar elə bir ulduzları dəvət edirlər ki, o bilet satılsın. Bu cəhətdə hansı Türk müğənninin konsertinə bilet alıb getmirsən? Heç birini, hamısını havaya getmişəm. 200 manat, 300 manat. Verib gedər, ümumiyyətlə, pulu verib gedərsən onların konsertinə. Mən gedərəm. Ebru Gündeşin konsertinə gedərəm. Uşaqlıq sevgim olub da mənim Ebru Gündeşin. Mən demək olar ki, özü bilirsən də, çəkişlərdə mən daima onların konsertində olmuşam. Son dönəmlərdə isə nə diqqətimi çəkirdi? Türkiyəli sənətçilər o boyda pul alırlar buradan da. Sözün əsl mənasında yola verdi konsert edib gedirlər. Yəni, biz normalda türklərin canlı ifalarına alışmışıq da, yəni canlı ifalarını görmüşük. Gəli fonoqrama ilə konsert verirlər. Yəni, mən çox müşahidə olmuşam, indi sən də azdan çoxdan görmüşsən, konsertlərində olmuşsan. Bilmirəm, niyə belə hərəkət edirlər, nə üçündür bu, anlaya bilmirəm. Sən küllü miqdarda pul alırsan, hətta nə deyim, Sərdar Ortaç. Sərdar Ortaç bir aydan, iki aydan bir Bakıdadır. Ay, Sərdar Ortacın aldığı qonorar elə də yüksək deyil. Yəni, Sərdar Ortaç... Məsələ deyim də, 20-30 min arası alır. Aldığı qonorara görə, inanmıram, 20-30 min nə? Manat, evro, dolar? Manat. Manat. Yəni, Sərdar Ortaç... Yəqin konsert, bu kiçik bir konsert, restoran konsertidir. Restoran konsertidir. Restoran konsertində sən Sərdar Ortaçdan nə bir performans gözləyə bilərsən ki? Onsuz da o insan performans eləyə bilmir. Yox, yəni böyük bir səhnəyə çıxsa, insan bir məsuliyyət dərk eləyər. Yəni Sərdar Ortaç illərin ifaçısıdır, sənətçisidir. Ona görə də mən düşünürəm ki, onun 300 nəfərliyi, 400 nəfərliyi tamaşaçı qarşısında göstərdiyi performans elə o da olacaq, amma mən düşünürəm ki, burada söhbəti bağlayaq. Bağlayaq isə, bağlayaq. Bağlayaq. Çünki hal-hazırda dünəndən anons gedən, tamaşaçıların səbirsizliyi ilə gözlədiyi və bir yaxdan telefonlarımız susmur. Hanı bizim sevimli,
nazlı, ədalı Nazənin xanım hardadır? Gəlsin deyənlər telefon zənglərinə nəhayət ki, mən sizə deyirəm ki, və Nazənin xanım elə mahnısı ilə hal-hazırda studiyamıza daxil olsun. Amma mahnısı ilə birazdan... Yeni mahnısı olacaq, mən onu sənə deyim. Nazənin xanımı sevən adamlar adlanır yeni mahnısı. Olduqca gözəl mahnıdır və gözəl bir klip çəkilib çəmənlikdə, güllərin ətrafında. Bilmirsən orada hansı güldür, hansı Nazənin xanımdır. O qədər gözəldir Nazənin xanım. Birazdan elə bu klip haqqında da... Birazdan bu klip haqqında da məlumat alacaq, necə baş verib, necə gün çəkilişi olub, harada olubdur. Hətta mənə maraqlıdırsə, görəsən, nə qədər büdcəyə səbəb olub. Mən sənə deyim, Nazənin xanımı xərclədiyi büdcəyə ehtiyacı yoxdur. Nazənin xanımı dinləmək kifayət edir. Dinləyək də isə, dinləyək. Nazənin xanım. Səhər, səhər, bol enerji, axır ki, axır ki. Gələn kimi stüdyona babasını dəyişdiniz. Tıxacdaydım, Allah haqqı. Maşında yalandan uca gördüm, gecikirəm. Maşında yalandan oram buram. Heç ehtiyac da yoxdur, valla, o qədər gözəlsiniz. Valla, baxsacım maşında görürsünüz, heç nə elətdirə bilmədim. Sizin makyaja ehtiyacınız yoxdur. Yox, tamaşaçılara hörmət əlaməti olaraq hər zaman səliqəli çıxmalıyıq da onların qarşısına. Amma gördüm, çatdıra bilmirəm. Elə maşında yalandan... Elə hətta bu incə toxunuşlarla da çox gözəl görünürsünüz. Canım mənim. Onu sizə deyim, hər zaman olduğu kimi, o da insanın əslində gözəl görünməsi üçün bilirsiniz də, insanın daxili gözəl olmalıdır, könlü gözəl olmalıdır ki, o insanın üzünə vursun. Mahnının sözlərinə qulaq astım, deyir, yaman darıxır sevən adamlar. Nə məsələdir, Nazənin xanım? Valla, bunu Pərvin Nadiroğlunun bəstəsidir. Sözləri İsmail, Cavid İsmailoğlunun. Pərvizi təqdim elədilər ki, bu Nazənin xanıma göstərək. Yox, bəyənməsəz oxumazdır. Sevgi var ya burada, sevgi. Əlbəttə ki, sevgisiz heç nə yoxdur. Mən yeməyi bişirəndə də sevgi ilə bişirirəm onu. Ki, o dadlı olsun, maraqlı olsun. Hər şey, hər bir işdə sevgi olmalıdır, hər bir işdə. Dünənləri Şəbnəm Tozlu deyir ki, mən küsülü qala bilmirəm. Küsülü qalanda soluram. Yaxşı. Haa, nə açıqlamalar eləyib. Gönlədə sevgidir. Şəbnəm Tozlu. Dünənləri Şəbnəm Tozlu birbaşa sevgi etrafı edir. Onun ürəyində heç nə yoxdur. Valla o gözəl şeydir. Çox gözəl şeydir. Hərdən mən nəyə deyirəm? Mən sevgidən danışmıram, biraz başqa şey danışacaq. Misal üçün, İsa, kimsə düşmənçiliyi aparır mənlən, nəsə üçün, nəyəsə də öz-öz aləmində nəsə düşünür, gör vurmaq istəyir, gör pisləmək istəyir. Mən elə adamlara niyə baş qoşmuram, İsa? Niyə? Niyə deyim? Baş qoşmursa, Nazənin xanım? Yox, baş qoşsam, bir sən nə eləyərəm? Həm, eləmişəm də. Amma son zamanlar nə düşünürəm? Hər şeyi bıraxmaq lazımdır. Zamanın axarına və Allaha həvalə edirsən. Sən onlarla düşünüb, daşınıb, beynini dağıdıb, əsəblərimi körrayıb, vaxtıvı xərclədiyi və gözəl günlərinə, xoşbəxt günlərinə sərf elə vaxtını, mən bu cür düşünürəm. Onlar sizə pislik eləyir də, onlar sizə pislik eləyir, necə özünüzü motivasiya eləyirsiniz? Elə pislik eləyir, elə də batıb gedirlər də, boş ver. Məsəl üçün, eşidirsiniz ki, filan kəs sizin haqqınızda filan şey danışıb. Sizin, məsəl üçün də atıram, toyunuzdan eləyib, düzdür. Yəni, toy olubdur, sizi dəvət edin, ki, ruzunuzu əlinizdən alıb. Valla, ruzunu Allah verir. Öncə Allah, sonra da həyat yoldaşımın Allah canını sağ eləsin. Mən bugün toya getsəm də, getməsəm də Allah balamın atasının canını sağ eləsin. Yəni, mən İsa bilir, heç kəs də bilməsə İsa bilir ki, mən toya getməyə heç ehtiyacım yoxdur yeri gəlsə. Amma ruzudan eləyənin Allah gözünü bir bambaşqa cür dağ çəkir də. Ona görə narahat olmadın. Allah... Gözə görünməz Allah, hər şeyi həll edir, narahat olun. Amma Nazənin xanım, bilmirəm bu sualı verim, verməyəm. Bu qalmaqalınızla bağlı bir sükut vardı, yəni bu mövzu müzakirə olunmurdu. Gəlin etiraf eləyək ki, illər əvvəl olan qalmaqal doğrudan müzakirə olunmurdu. Heç kim tərhanə Nazənin qalmaqalını müzakirə etmirdi. Yəqin sizin də qarşına çıxıb ki, son bir 10 günü... İsa, mən bircə kəlmə sözləyəcəm, onunla da bu mövzunu bağlayam. Hamımız bilirsiniz ki, məhkəmə olub illər bundan öncə, yəqin yaddaşı xarab olub, onun yaddından çıxıb. Mənim yoldaşımın onları ispat edərəkdən, məhkəmələri udaraqdan ispat edərəkdən bilirsiniz, bir cinayəti sübut etməkdən ötürü anten dairələri var, bilirsiniz. Və o anten dairələrinin nəticəsində, bunun hətta mənim
advokatımı da qoşa bilərsiniz. Bəlkə düzüm. Yox, ehtiyac yoxdur. Hə. Yəni bunlar hamısı olan təbii ki, yanıqlı qalıb insan onu başa düşmək lazımdır. Yəni ola bilər belə şeylər. Mənim yoldaşımın köhnə məşuqəsinin sözünü xahiş edirəm, danışmayaq burada. Çox-çox xahiş edirəm, artıq dərəcədə. Və bir söhbətə aydınlıq gətirmək istəyirəm. Deyir, mən sənə bir dəfə mıxlamışam, ki o məni. Və mən də yadına salmaq istəyirəm ki, tamaşaçıların yadınıza gəlirsə bir verilişdə atmışdı özünü yerə, o Mercedes-in açqısı boyda da açqını gecə ilə taxmışdı gözünə. Aman günüdür, bütün qurumlara müraciət edirdi ki, məni xilas edin, nazər məni tutdurur. Və özünə güclü deyən xanım verilişlərə çıxıb özünü çırparmı yerə nazər məni tutdurur. Deyəsən o günlər yadlarından çıxıb onların. Yəni bu tamaşaçıların yadındadır, YouTube-dan sildirməklə deyil, saytlardan sildirməklə deyil, çox yerlərdə durur o. Əgər yaddaşları zəif olubsa, mən yadlarına salım, danışdıqca batacaqlar. Hələ mən o dərəcəyə çatdırmaq istəmirəm ki, özümə aid bilirəm, SMS-ləri, video görüntüləri mən də çıxarım ki, baxın, bu mənim sübutum, bəli. Amma mən yenə deyirəm, mənim itiriləsi çox şeyim var. Qorxun o insandan ki, itiriləsi heç nə yoxdur və öz dili ilə deyir ki, mənim itiriləsi heç nəyim yoxdur. Bu dünyanın axırı deməkdir, bu faciə deməkdir. Bununla da bu söhbəti burada bağlayırıq. Yenə deyirəm, tamaşaçıların yadına salmaq istəyirəm ki, bu illər öncə açılmış bir məhkəmə davası idi. Bu məhkəmənin də hər bir şeyini udmuşam, təzminatını da ödəyib. Hər bir şey və bu bitmiş bir şeydir. Özü qurdaladı, özü açdı. İnsanın bədənində nə isə qüsuru ola bilər. Allahın vergisi bir, verdiyi bir şeydir. Amma zehni Allah Taala heç kəsə göstərməsin. Zehnin qüsurludur. Allah uzaq eləsin. O zehni əngəllilərə demirəm ha. Yəni özünü ağıllı göstərib zehni dərəcəsi aşağı olan insanlar ki var. Yəni Allah Taala elə insanları heç kəslə qarşılaşdırmasın. Bu gün reklam xətrinə, efirlərə çıxmaq xətrinə nə gəldi uydururlar. Birini nə bilim infarkt eləyirlər, birini neyin eləyirlər. And olsun bizi yaradan heç belə şeylər yoxdur, ha, bilin. Hamısı reklama görədir. İnsanları bu yaşda baş ağarıb, göz ağarıb, bu yaşda yalan danışmaq, yalan insanları aldatmaq olmaz. Yəni mənə məcbur elədiniz, mən bunu dedim. Bununla da bağlayıram bu söhbəti. Yəni siz bağlısınız burada. Ümumiyyətlə bu mövzu bağlanır. Bu mövzu burada bağlansın. Bununla bağlanır. Yəni ki, bu şok açıqlamalardan sonra. Yox, nə şok açıqlama? Bunu hamı bilirdi. Baxardı, bütün jurnalistlərə yalvarırdı ki, qurban olum, bunu açıqlamayın, bunu verməyin. Mənim öz yoldaşımın açıqlamaları var idi. Çünki bir insan ki, çıxar şər ata, böhtan ata, mən onun qarşısında verdim o məhkəməyə. Bu insan Pərvizlə tutaq ki, bir verilişdə şey da sporlaşdı, yoldaşını örgətli göndərdi, Pərviz onun cavabını verdi. Sonra getdi, bir dəstə adam gətirdi Pərvizin üzünə durdurdu ki, Pərviz mənim ərimi burnunu qırıb sındırıb. Bu söhbətdən sonra çıxdı efirə, mənim üçün özünün elədiyi bir hərəkəti mənə yaxdı ki, mən qorxum çəkilim dala. Mən də hüququ nə var idisə, hüququla həll elədi, Allaha qurban olum. Nəysə. Hər şey düzəldim. Necə, əziz oşasına, tələsə qaçmışam. Pilləkənləri bir qalxmışam ki, gecikmişəm, inanın, elə tıxacı var bugün yolda, elə bilirəm, tıxacı var. Bilirəm. Amma bir sualım olacaq, bu qalmaqalına bağlı, sizinlə yox. Nazirə Səfərli və Fatimə Fətəliyeva qalmaqalı yenidən gündəmə gəlib. Əslində bu qalmaqalda bağlanmışdı demək olar. Yəni nə efirlər bunu müzakirə edirdi, nə saytlar bu haqda danışırdı. Amma yenidən hər iki sənətçi, hər iki tanınmış sima keçib kamera önünə və Nazirə Səfərli deyir ki, Fatimə mən istəyirəm gec üzr istəsin ki, mən ona qanunları bir-bir izah edim. Nazirə Səfərli isə deyir ki, sən istəsən də məni heç vaxt... Fatimə isə deyir ki, sən istəsən də məni... Siz də burada günahkar kimdir? Əzə bilməyəcəksiniz. Mən Nazirənin xanımın fikirlərini almaq istəyirəm, amma qısa aradan sonra gəlin Nazirənin xanımın fikirlərini alaq. Nazənin xanım ifa edirsə, ortalıq mütləq qızışmalıdır. Hər kəs ayağa durmalıdır. Mən birinci dəfə sizin iştirak etdiyiniz el məclisində olmuşam. Yəni, sizə qədər zal əyləşibsə, Nazənin gəldisə, əyləşən adam tapmazsan. Hər kəs rəqs edir. Dünən bir verilişdə idik. Orada Yeganə xanım Mürsəlva idi. Deyir, Nazənin xanımın bütün mahnılarının yarısı ilə bir toy yola veririk.
Siz deyin. Yani el şənliklərində. Allah her zaman el şənliklərində nəsib eləsin bizlərə. Senin de bile toyunu görün. İnşallah, inşallah. Deyin, deyin. Toyunu görün, balanı görün. Sizce yanlış deyirəm ki, nə vaxt deyirlər? İnşallah, isağıllı oğlandı. İnşallah. Bu reklamdan öncə, kısa Fatihdan öncə bir sual verdim sizə. Fatimə Fətəliyeva və Nazilə Səfərli qalmaqalından. Bu haqda nə düşünürsünüz? Vallahi, mən elə gəri, ikisi də gərgin idi onların, ikisi də gərgin. Adam əsəbi olanda, sən istənilməyən sözlər çıxa bilir də ağızdan. İkisinə də hörmətim var. Mən nə deyə bilərəm, vallahi. Gərək ki, olmazdı belə şey, mən elə gəri, sülhlə bitəcək, hər şey yaxşı olacaq. Sizcə, Nazilə Səfərli sülhə razılıq, Fatimə Fətəliyeva razı deyil, mən belə başa düşürəm. Vallahi, Nazilə Səfərli elə əvvəldən sülhə razılıq verən tərəfdir. Hə, əvvəldən elə razı idi. Yəni, biz yığışdıq, dedik ki, barışaqlar, dedi, valla, mən bir söz demirəm. Yəni, tezə-tezə eləmək olardı, indi də eləmək olar. Dünya müharibəsi deyir ki, nə olub ki burada? Heç nə də olmayıb. İnşallah, hər şey yaxşı olar. Mən düşünürəm ki, sülhlə bitsin bu iş. İkisi də dəyərli xanımdır, ikisini də xalqımız çox sevir, ikisi də zəhmət keçdilər, elimizin aramızda olan insanlardılar və düşünürəm, hər şey yaxşı olacaq. İnşallah, tək ki sülh olsun, tək ki barışı olsun. Olsun. Çox istəyərdik ki, əsasən daha çox müzakirə eləyək, qəşəm mövzularımız var idi. Amma təəssüflə qeyd etmək istəyirəm ki, artıq vaxtımız var. Siz gecikdiniz, tac oldu, vaxtında gələ bilmədiniz. Amma təşəkkür edirik gəldiyinizə görə, minnətdarıq. Çox istəyirik sizdən. Son ifanı alaq, tamaşaçılarla sağollaşaq. Sabaha qədər, sabahda çox maraqlı filmimiz olacaq. Sabah görüşmək ümidi ilə.